Dinde bu haram buyurun. Ispara pusu koydu ha. Telefonada da olmasa ne var? 12. 12. Bəli. Ben narkotik kabağıma koyup dava edeyim adam olmuşum. İstifadə eləmək istəməmişim, ama istifadə eləmişim. Beynim sakitləşsin. Narkotik istifadəsi elədiyim sahabat rəhbimin cənazəsi üstündə görmüşəm. Novruz bayramında. Anası hamı çəkiləndən sonra təklikdə qalmışdı. Məzarına söhbət edirdi oğlunun şəklində. Dedi ki, çox sağ ol ki, sən rəhmədə getdin, öz canını qurtardın, bizə də həyat verdin yaşamağa. Bunları da görmüşəm. Narkomaniyaya gedən yol nədən başlayır? Bak. Birinci siqaretdən. İkinci yüngül narkotikdən. Yəni yüngül deyəndə bu deyil, yel arasında nə işə deyil? Bəli. Bəli. Üçüncü bir də 50 qram araq vurmadısa. Dördüncü məktəbdən çıxandan sonra, yəni məktəbi qutarandan sonra institutu vaxtlandı. ABD pivnolarda nəsə piv olur. Çox təəssüflər olsun, bir dənə belə bir dənə söz işlədərdim. Günü bugün üçün bizdə burada çəkiliş edir. Sizə minnətdarlığım var ki, yəni ki, bu verili işlə marifləndiririk gənclərimiz. Amma ki, bir şey reallıqda çox təəssüflər olsun ki, günü bugün üçün narkotik istifadəsində başlayan gənclərimiz var. Bak, indi bir dəqiqə, yarım saat sonra, axşama, hansısa məclisdə, nə xeyir şərdə, nə bir dənə onu anlada bilərəm ki, yəni ki, mümkün ola bir xeyir tapmaq olmuyor. Və mən vaxt gəlib satıb da, yəni ki, məndə vaxt gəlib satıb istəmişəm öz başına diyanım, narkotiklə diyanım, onu bazara bilməmişəm. Mən dəfələrlə, axır neçə ildir də, yəni ki, mən evdən deyilməyib də, müalicə mərkəzində gedib, fiziki ağırlığı götürək. Mən evdə öz sumqamı özüm yığırdım. Öz sumqamı yığırdım ki, gəlirdim evdəkilərin yanında ki, bəs mən müalicə mərkəzində gedirəm. Mən aparım, mənim ki, halım pis. Bezmişdim də, hə? Bezmişdim deyəndə ki, insan 24 saat ağrı içində qalamaz. Narkotik də edirsən, yəni ki, beynin ağrı, bədənin ağrısı deyənir, beynin ağrıları deyənir. Çünki getdiyizdə nələrisə itirirsən, və vaxt gəlib çatmışdı, mən mübarizə apardım ki, narkotik görüm mənim həyatımdan nəyə ala bilər. Amma ki, Allah valəm, həmd olsun Allaha ki, mənim sadiq atam var da mənə. Demişdi ki, Allah Taala bu bəlanı veribsə, bunun çarəsini də verib. Neyin bahasına olur olsun, mən sənə bu malizə edirəm. Mən bir dəqiqə qıpt elədiyim insan Allahdan sonra atam bu mən. Bəs qorxmursanmı ki, Allah eləməsin, Allah eləməsin, atan rəhmətə getsə, sən yenə düşəsən bu bataqlara? Atam hazırlamışsanmı ona? Həlbəttə ki, niyə hazırlamışam? Belə deyək də, dədə-babadan belə bir şey işləmişdi, vəsiyyət edilən bir şey. O mənə halallığını verməz günü bugün üçün. Nə qədər də həyatı, təmiz seçsin yaşayacağına nəyə fərqi yoxdur, bu bayraqdır bir dənə böyründədir. Nə arada da düz olursan o fırran deyirlər də, yəni ki, narkotik istifadəsidir. Neçə ildir narkotik istifadə edirdin? Ağır narkotik. Ağır neçə il, yüngül neçə il? Ağır 15 ildən yuxarı da, başda 16 il. 16 il. 13 ildə dübeynə daxil eləmişim, sonra bədəmdə yer olmayandan sonra başladım çəkməyə. 13 il iğnə vurmuşsun? 18 yaşında başladım iğnə vurmağa. 18 yaşında? Vay. Adın nədir qardaşım? Adım Tural. Neçə yaşın var? 34. Şimdi mən 18 yaşına kimi böyüdüyüm ərazidə, məhəllədə narkotik istifadə edən insanlarla yola gedmirdim, belə deyək. Amma 18 yaşında az müddətdə də bir ay, ay yarım yəni ki, başqa cür istifadə edədim. Hələ o istifadədən sonra vena daxilinə başladım istifadə edəməyə bir dəfəlik. 18 yaşında. Prosta ki, həvəs gəldi, görəm, bunun dadı nədir, necədir? Aləmin sahəsində günü bugün üçün ayaqlığa qovuşmuşam, narkotikdən azad olmuşam. Artıq neçə vaxt narkotik istifadə edəmişsən? Bir ildən yuxarıdır. Turalba, bu narkotik vasitələrin istifadəçisi olmuşsan da bu? Bəli. 16 il. Ümumən neçə il? Yüngül narkotikdən saysaq, başlayıq 20 il. 20 il narkoman olmuşsan. Bax, bu sənə hansı zərbələr vurur, əlindən nələr alır, bunun deyərdim, pisliklərini danış, yaxşılığı yoxdur. Pisliyini danış kimi, qoy bizə baxan gənclər, nasıl ki, səni dinləyəcəklər.
qulaqlarında sözün əsl mənasını sırğa olsun sənin sözlərin. Narkotik istifadə edən adam, mən yəni özümdən danışdım da, mən narkotik istifadə edən insanlarla yola getmişəm heç 18 yaşına kimi. Baxmayaraq 18 yaşına kimi məktəbdə oxuyanda gün-gün narkotik. Gündəlik yox, həftədə bir dəfə, 10 gündən bir, ayda 3 dəfə, 5 dəfə istifadə edirdim. Amma ki, ağır narkotika başlayanda, yəni ki, günü bu gün, iki gün mənə özümə qəribə gəlir ki, mən necə başlamışam narkotik istifadə eləməyə. Mənə heç kim otuzdurmayıb. Düzdür, təkliflər olub, problem mənim özümdə olub ki, mən o pis təklifə yaxınlaşmışam və onu istifadə eləməyə başlamışam. Günü bu gün, iki gün mən mərkəzə gələndə, Azad Həyat Mərkəzində mən müalicə almışam. Orada mən qəbul elədim ki, yəni, mənim problemim təkin narkotikdir. Mənim problemim asılılıq xəstəsidir. Birinci 5 dəfədə olduğum həz, günüb üçün ki, mən axır gün narkotik istifadə edənə kimi hansı doza miqdarında istifadə edeyim, fərq etməz. Həmən həzi tutmamışam mən. Birinci 5 dəfədə, 3 dəfədə tutduğum, ömrü boyu da qaçmışam o 5 dəfə, 3 dəfənin dalıyacam. Malicələr, yüksək dozalar. Həmin, valla yəni ki, bir də aydım ki, gəldim satdım da müəyyən bir yaşa. Baxdım ki, qəbul, heç vaxt qəbul eləmişəm, narkoman olmağımı, narkotik istifadəsi olmağımı qəbul eləmişəm. Amma ki, narkoman sözünü mən ömrü boyu, mən mərkəzə gələndən sonra mən narkoman sözünü qəbul eləmişəm. Çünki mənim ailəmdə... Niyə qəbul eləmirdin ki? Məsəl üçün, sən narkoman deyəndə xoşuma gəlmirdin, eləmi? Əlbəttə ki, mənim xoşuma gəlmirdin. Amma narkoman idin? Əlbəttə narkotik istifadəsi idim, deyəmə? Bəs niyə qəbullanmırdım onda? Qəbullanmırdım. Xoşuma, həm o söz xoşuma gəlmirdi. Həm də ki, psixoloji mənə hər bir travma verirdi o söz. Ki, mən narkomanım. Nələr yetirmisən? Həyatımı. Həyatımdakı, qurduğum beynimdəki arzular vardı ki, onlar mən həyatımdan getdi günü bugün üçün. Günü bugün üçün mən sağalıram da, yəni center sahəsində keçdiyim proses, müalicə sahəsində sağalmağa başladım. 12 addım deyilən proqram var. O ilə məşğul oluram və verilən məndə zadaniyalar var. Psixoloji dəstələr var, treninqlər var. Onları keçmişəm mən vaxtında. Günü bugün ki, mən center mərkəzdən qıraqdayım. Mərkəzdən qıraqda deyəndə ki, mərkəzlə əməkdaşlığım var. Mərkəzə gəlib gedirəm. Narkotikdə əziyyət çəkən insanlara öz oputumdan bölüşüb köməklik edirəm. Çox təəssüflər olsun, belə deyərdim də bu sualıma ki, gənclərimiz var idi ki, məsələn 18-19 yaşında dünyasını deyək. Amma mən 20 il narkotik istifadəsi olduğuma görə Allah təala mən hərdən qəribə gəlirdi, hansısa bir əməlim olub. Dedi ki, mənim gözəl bir atam var. Atamın sayəsində mənə yaşadıb, sağ saxlayıb. Sən hansı müalicələri almışsan bu 20 il ərzində? Azərbaycanda almışam, müalicə mərkəzlərində. Çox təəssüf olsun ki, bir dəfəyə, bir sayda bir dəfə yatmışam. Dəfələrlə olub 5 ay, 6 ay, 4 ay, 3 ay, 1 ay onları saymayadı. Amma ki, uzun müddətli 1 il, 3 ay, 15 ay günə gün, bir gün girmişəm, 15 aydan sonra çıxmışam. Gülünc də olsa deyəcəm də, yəni ki, çıxdığım günlə istifadə eləməyimi vaxtımın arasında, yəni ki, bir sutka kesməmişdi. Vay, vay, vay. Heç vaxt onu qəbul eləməmişim günü bugün, çünki Hasan mən narkotik istifadə edən vaxtı evə girmişəm. Mənə deyiblər ki, sən narkotik eləmişsən, demişəm ki, heç vaxt, həmişə etiraf eləmişəm. Elmim çatır, dini tərəfdən də çatır, nə bilim, kütə davranışı ilə də çatır da, yəni ki, cavab verim ki, yəni ki, bu narkotik bir şeydir həyatda. Çünki mənə günü bugün üçün centrə gəlməmişdən qabaq, mərkəzə yerləşməmişdən qabaq, bir insan var idi də, yəni ki, mən həyatımda oyuna ailə həyatı arzulamam. Çox istəyirəm, 12 il münasibətdə olmuşdum, belə deyək də. O narkotika görə mənə hər dərdimə dözdü də, yəni ki, axırda məcbur oldu da, məndən ayrılsın. O normal bir şeydir, günü bugün üçün mən Tural, onu normal qəbul edirəm. Niyə? Heç kim narkotik istifadəsi ilə ailə həyatı yaşamaq istəməz. Bu normal bir şeydir.
Amma mərkəzə gələndən sonra mən onu başladım da, yəni ki, psixoloji dərslər, treninqlər, narkotikdən azad oldu beynim və düşüncələrim formalaşdı günü bu gün üçün. Formalaşdı və günü bu gün üçün, hə, o insan mənə atdı, çıxdı, getdi. Amma günü bu gün üçün mən o insana minnətdarlığım var. Niyə minnətdarlığım var? Minnətdarlığım var ki, bəlkə o mənə atıb getməsəydi, mən narkotik təcrizməyə qərar verməzdi. Sevgisini buradadır bildirdi, mənə də 12 ildən sonra buradadır sevgisini bildirdi. Yəni, mənə çox çətin də olsa, yəni ki, onu yaşamaq, günü bu gün üçün minnətdarlığım var. Yenə deyirəm ki, o mənə atdı getdi və mən atandan gedəndən sonra mən qərar verdim də narkotik tərcizməyə lazımdır. Yəni, mən ziyanı evə vermişəm, quraq heç kimi ziyan vermişəm. Bayırda nə davadalaş edeyim, harada nəsə eləyim, itoqda zərər çəkən mənim atam olub, mənim ailəm olub. Yəni, zərəri mənim evdəkilərim edeyim. Evdə istənmişəm, qəribə də olsa deyəcəm, baş şəhətlərindən birində bağda evin qabağında maşını yandırmışam. Maşını? Bəli. Oğurluq eləmsən mi? Evdən. Doğrudan da hərdən oturub düşünürük, söhbət edirəm uşaqlarına. Vallahi, yəni beyin bir başqa cür işləyir də. Hər bir xod tapmaq olur, neysə əldə eləmək üçün. Əldə elədiyim bir şeylərə narkotik almışam, özümlə narkotik istifadə edən insanlarla istifadə eləmişəm. Gecə həyatı, mən klublar, restoranlar, gəzintidə qadınlarla gəzinti, itoqda nə olub? Zərər çəkən mənim ailəm olub. Başqa heç kim zərər çəkməyib. Heç kim. Ayıq qalmaq bir başqadır, sağalmaq bir başqadır. Bir də həyatında narkotik olmur da, ayaq qalanda. Başqa davranışlar, insanla münasibət, iş yerində münasibət, işdə məsuliyyətsizliklər, bunlar hamısı yerində qalır. Amma sağlamda elə olur. Normal insan necə 9-da işə girməlidir, 5-də çıxmalıdır. Ola bilər də indi 3 dəqiqə, 5 dəqiqə gecikəsən ya saat 5-də çıxmayasan, müdiriyyət tərəfindən deyirlər ki, saat 6-ya kimi qalmalısan. Sağalmayan insanda o cür aqressiya olur, olağa qəbul eləmir. Mən asıl xəstə olduğumu qəbul eləmişəm də günümüzün üçün. Mən xəstəliyimlə də mübarizə aparıram. Çünki xəstəliyim məndən güclüdür. Vallahi günü bugün üçün o proqram sahəsində mənim düşüncələrim dəyişib, hərdən təşkilidə qalanda narkotik istifadə elədiyim günlər yadıma düşür və özümə qəribə yoxdur, gülünc gəlir də. Mən evin qapısını açıb girəndə içəri, ayağımın birincisini qoyurdum, fırlanırdım ki, qapının dalından bağlayayım da. Evin qapısı bağlı qalmaz. Mənim atamın ayağımın səsindən hansı narkotik istifadə eləməyimi deyirdi. Evdəkilər sənə pul verirdilər mi ki, məsələn, ağrıdan çıxmaq üçün alaq? Yo, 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 yo. Bunu necə əldə edirdin, Aytro? Mən işləmişəm, qardaşlarım olar, alabmışam, dostlarım olub. Həm yalan danışmışam ki, ver, bir müddətdən sonra qaytaram. Qaytardığım da olub, qaytarmamadığım da olub. Nə bilim, ayda bir 10 dəfə telefon dəyişmişəm. Həm yol olub da narkotik istifadə etsin, günü bu günkü gün yol tapmışam da eləməyə də. Pul tapmışam ya satış yerlərindən almışam. Atlarını seçmirəm. Satılan yerlərdən almışam. Dava, dalaş. Mən hər yolla da indi cəyib almışam da, narkotik almışam da, istifadə eləmişəm də. Ya kimisi getirib verib, xətir hörmətə, ağrıda qalmayın. Deyirsən, satılan yerlərdən almışam. Gedirsən ora, deyirsən ki, mənə ver, ölürəm. Verirlər, yoxsa nəyə onlardan almışam? Verəndə verir, verməyəndə vermir, davaya çıxırsan. Canın ağrıyır. Ağrı, nə ağrıdır, necə ağrıdır? Amma işte izah edəm mən. Sümüklərdir, bədəndir. Mən bəxtim bir süz nədə gətirib, o sürətli narkotik mən istifadə edəməmişəm. Necə yanım, iğnə vurmuşsun axı? İğnə vurmuşam, mən bu şişə deyilən narkotik mən istifadə edəməmişəm. Kokos eləmişsən? Cərayinin vaxtında eləmişəm. 2006-cı ildən başlamışam mən duvenə daxil istifadə edəm, cərayin idmanda. Mən prosta ki, ağlımın başında olmağının bir yolu, yəni o sürətli narkotik mən istifadə eləməmişəm. Xoşuma gəlməyib, nədənsə, yəni ki, Allahın rəhmi gəlib, deməli, istifadə eləmişəm, mən prosta mənə xoşuma gəlməyib. Sən kiməsə təklif eləmişsən gəncliyində? Neyi? Məsəl üçün, sağlam bir adama ki, gəl narkotik çək.
Ya mən böyüdüyüm yerdə yaşa yaxşı baxılmırdı. Biləndə də cəzalandırıldım. Hər nə cür narkotik istifadəçi olursan ol, xeyir yox. Dində bu haram buyurur. Bəs varovskoyda? Özün dedin ki, mən yəni küçə... Varovskoyda yəni ki, bir dənə yəni ki, buna bir dənə cavab verə bilərəm də, yəni ki, bir sürü cavab verə bilərəm. Mən heç kimin nə cür yaşadığına, hamısına hörmət edirəm, hamısına. Qardaşlarımız da Allah canlarını sağlayacaq. Onu deyə bilərəm ki, mən görmüşəm də, yəni ki, 50-60 dənə oğlanın qabağında tək bir dənə mərd mədana oğlan birini yox, bir neçəsini görmüşəm. Çıxıb, belə varovskoy deyirdi, yəni ki, razborqa həll edib çıxıb. Günün bugünkü gün, vallahi, çox təəssüflər olsun ki, bu boyda narkotikin üzbatından bir dəqiqə soğuk torpağın altında yatır. O boyda mərd mədana oğlan heç bir şey. Çox da yox, o boboyda narkotik, yəni ki, boboyda deyir, bu boboyda. Narkotikin üzbatından Allah rəhmət eləsin bütün qardaşlarımıza, yəni ki, bir dəqiqə yaş torpağın üstündə yatır. Bu mərkəzin xeyri var da, böyükdə. Əlbəttə ki. 12 addım proqramı. 12 addım proqramı əlbəttə ki var. Günü bugünkü mən onun sayəsində ayaq qalmışam da. Bugünkü mən öz həyat oxuduma danışıram da. Düzdür, başıma gələnləri danışmam. Çünki bizim proqram qanla yazılıb. Necə qanla yazılıb? Mənim hansısa sualsızlı hadisələrə başıma gəlib. O hansısa çıxışları bilmişəm, yəni ki, onu yazmışam. Kimlərsə istifadə edir. Belə deyək də, lorlu dildə deyək. Dədə-babadan da atalarımız bizə deyək, böyüklərimiz deyib də. Abala, yəni ki, bunu bələnsin eləmə. Bələnsin eləmə, mən səndən böyüyəm. 5 yaşda olsa, 10 yaşda səndən çox görmüşəm. O tərəfdən də yanaşıram bu sualın cavabına, bu tərəfdən də yaşıram. Proqramdır ki, bugünkü gün mənim başıma gələn. Proqram yəni ki, mənə vəd verdiyi bir şeylər var. 3 dənə şey vəd vermişdi. Mən proqram deyirəm də. Mən dediyimi eləyəcəksən, tövsiyələri var, proqramın tövsiyələri var. Narkotika istəyən öləcək. İkinci, narkotik eləməyəcəksən, üçüncüsü də yeni bir həyat. Günü bugünkü gün mən istəyirəm narkotik, mən mərkəzdən çıxandan sonra narkotik istəyim olmuyor. Mən proqram narkotik istifadə eləməmişəm. Yeni həyat, bəli, yeni həyatım da var. İşlədiyim yerdə mərkəzə gəlirəm, təmanlarçı uşaqlara köməkliyə edirəm. Elə ola bilərmi ki, hal-hazırda bizə baxan insanlar düşünə bilərlərmi ki, narkotik də istifadə edəyim, onsuz deyə tural sağalıb, mən də sağalıcam. Mənim dostlarım var ki, narkotik istifadə edəyənlər. Allah Allah qərdəşliyindən həsir yerimiz. Onlar namaz yoluna sağalıbı. Amma məndə alınmadı. Nə bilirlər ki, onlar da alınca. Bir kim istifadə elədim, elə yerimdə qaldım. Nə oldu? Yox, nə qədər də sesini yaşayırsan, yaşayan narkotik həyatını ye. Yenə də bir dənə bayraq deyə böyründə gezdirirsin. Narkotik eləmişsin. Çöktardı, getdi. Şuur altı mentalitetə uyğun, yəni ki, bu alınmır da, qardaş. Bu alınması bir şeydir. Ax köynəyə qara ləkə salırsan. Bundan sonra özünə nə arzular qurursan, nə planların var? Atamın üzünü günüzlü xoşbəxt eləmək, başqa heç bir arzum yox. Atamın anamı, qardaşım olsa, başqa heç.